Yatağımız dozdu. Arya, düş aşağı. Düş, düş aşağı. Hamıya salam. Səhər gündür. İsmail görmür sizə. Hava dünən axşamdan da küləkdir. Dünən çimizdirdik, bağladıq. Bağlı yerə ki, soyuq olmasın. Hava birdən-birə çox küləkli olmağa başladı. İndi açaq Aryanı, sizə xəbərlərim var. Deməli, sizə birinci xəbərim odur ki, gördüyünüz bu it qızı it kökəlib. Bu, normal kökəlmə deyil. Bu, normal kökəlmə deyil. Yəni, çox gözəl. Danışdığım yerdə çox gözəl yəni. Sağ olun. Sağ olun. Çox sağ olun. Bəli. Bu it qızı it. Balalar var, bəli, balalar var. Geliyorlar. Arya, bura gəl görüm. Arya, ot yeməkdən də kafan da güzəl olub diyor. Gəl görüm bura, Arya. Bu it qız itin uşaqları var. Mən aparmamışam. Amma Alyonanın... Alyona, gəl bura. Alyonanın seçkası olanda mən bir həftəliyə apardım Aryanı. Öbürü həyətə qoydum. Öbürü həyətə qoydum. Gördüyünüz kimi sinəsi bura şişir, yəni iç başlarda. Bura yox, bura sonradan şişir. Birinci bura şişir. Yəni hamilə olanda. Uzuya aparmamış belə bilə bilərsiniz. Apardım Aryanı öbürü həyətə ki, dalaşmasınlar. Çünki aqressiv olurlar. Mən heç bilmirdim Aryanın vaxtı. Daha doğrusu aparanda artıq başlamışdı. Onda da tütləşmir də yəni. Orada bir həftə qaldı.
O həyatda da xaskilər var. Yəqin ki, orada tutuşmur. Deyəsiz, indi Alyona niyə çimdirmirsən? Yəni, çox çətində əslində. 3 saat əziyyət çəkdi də, o tükü var ha, o tükü qurutmaq zülümdür da, qardaş, zülüm. Ona görə tək-tək eləyə bilirəm ancaq. Gələn dəfə də Alyonanı çimdirərik, artıq yaya belə hazır olarlar da təmiz. Alyona da sağaldı. Sağaldı, amma həm tutuşdurmədi, həm də nə bilim, biraz düzəlsin. Baxarıq da. Gəlin görüm. Gəl görüm həyətə, tez. Ariya. Üt qızı, üt qızı. Yəqin ki, bu dəfə evə aparmayacam, çünki hava isti olacaq. Ona görə hava isti olar, evdə isti olar, ürək sıxılacaq. İçəridə yer hazırlayacam. Buradakı yerlərdə, yəni bəyək qaldıqları doğumunu orada eləsin. Həm də rahat olar da yəqin. Yuxarı, yuxarı, tez. Tez yuxarı. Yuxarı. Yuxarı az, tez. Arxasını çevirir ki, qarnını sağalır. Sifət, ayaq, sifət. Alyona, gəl görüm bura. Tükə bax, tükə. O tükü qurutmağı indi düşünün də, siz külək vurulu var. Onu fenlə, dəsmanla qurutmağı bir düşünün, yəni nə qədər uzun çəkir. Oradakı itlərimiz də qəşək itlərdir. Yəni, orada neçə it var ya? Oğlum, sayını bilmirəm. Orada Belçika fıçakası falan da var, onlar bağlıdır da mı? Xaskilərdəki, Bakıda görüb görə biləcəyiniz ən böyük xaskilərdən biri oradadır. Yəni, bildiyiniz alfa canavara oxşuyur. Nəysə, bu videoluq da bu qədər. Gələn videoda görüşərik. Bye-bye.